Salam dostlar, demək bu yaxınlarda İdrak Abbasov kartof satanlar haqqında çəkmişdi. Kartofun sahibsiz və satıcısız. Bura demək ətrafda bir ferma var. Fermanın da yanında nə bilim kafe var, uşaqlar üçün oynamağa meydança falan var. Və belə bir vitrin də var burada və bunu diqqətinizə çatdırmaq istəyirəm. Demək burada kassadır, fermerin istehsallədiyi məhsuldur. Və bunun içinə baxanda burada da görürük ki, va mürəbbədir ondan sonra, va belə bir sosdur. Özdə qiyməti də deyim ki, İsveçrə standartlarına görə çox ucuzdur. 4 frank 50, hə 4 frankdır. Va qoyulub bura, demək indi mən bunu almaq üçün demək bura 4 frankı qoyuram. Kassadır bura. Açıram bura, va belə bu gördüyünüz formada belə bir kassadır. Buranı götür, yaxına dur, buranı göstər. Va pulları buradan atıram. Pul getdi içəri kassaya və yenidən bağlayıram bunu və Allah xeyir versin deyib bu sosu alıram. Va bu qaydada qəşəyə dekorativ burada hər cür şəraitin yaradıblar, belə bərbəzəyinə də fikir veriblər, adamın xoşuna gəlir, ləzzət eləyir. Ha belə mən biləm moruqdur yoxsa çiyəli, hə moruq mürəbbəsidir. Qiyməti də üstündə yazılıb. Yəni, rahat ürəyin istəyirsə al və ondan sonra apar evə nuş elə. Ha, belə dostlar, Azərbaycanda amma bizim fermerlərimizin bu yaxınlarda oxudum mətbuatda, Şamaxıda, Kürdəmirdə torpaqlarının təyinatını dəyişib əllərindən məcbur alırlar və onlara elə bil ki, nə bilim, oradakı o kariyerdən o alınan daşın qiymətini vermirlər. 10%-ini, heç 5%-ini də vermirlər. Hansı ki, insanlar neçə əldə orada əziyyət çəkirlər. Amma bu tərbiyəsiz Avropa dedikləri yerdə fermerlərə belə şərait yaradırlar. Fermer istehsal elədiyi məhsulu heç özünün də burada dayanmağına ehtiyac yoxdur. Çünki burada oğurluq yoxdur. Ona görə oğurluq yoxdur ki, dövləti idarə eləyənlər özləri oğurluq eləmirlər. Və bu da zəncirvari formada davam eləyir. Saakaşvilidən soruşdular ki, rüşvətin kökünü necə kəssin, dedi, birinci almadım. Və İsveçrənin prezidenti bir illik seçilir. Parlamentində üzvləri həftədə bir dəfə, iki dəfə gəlib orada oturub qanunlara müəyyən təkliflərin verirlər. Ondan sonra biri gedir öz ferması ilə məşğuldur, başqa biri gedir yaradıcılığı ilə məşğuldur, başqa biri nə bilim nə ilə məşğuldur. Və həmin adamları ictimai nəqliyyatda, şəhərdə hər gündə görmək olar. Yəni, onlar bizim hökumət üzvləri kimi, bizim hökumətin rəhbərliyi kimi böyük bir, nə bilim, 50-100 maşınlıq kartejlə gəzmir, can güdənlərlə gəzmirlər. Və Bundesplatz-ın qarşısında restoranlar var ki, hansılarla orada rastlaşmaq da olar ki, gəlib oturub orada yemək yeyirlər və yaxud hökumət binasının qarşısında həftədə bir dəfə, iki dəfə yarmark olur. Kənd fermerlər gəlib orada öz məhsullarını satırlar. Bəzən olur ki, hökumət üzvləri oradan çıxıb, 1-2 kilo köçdən kələmdən alıb, gedib oturub kabinetlərində yeyirlər. Belədir vəziyyət, dostlar. Yəni, bu da ondan irəyə gəlir ki, ölkədə qanunlar işləyir. Qanunvericilik orqan işləyir. Ölkənin qanunlarının, hakimiyyətin mənbəyi xalqdır. Burada demək, ildə 4 dəfə referendum keçirdilir. Bu referendumda istənilən bir qanunu müzakirəyə çıxarılır, xalqın öz ixtiyarına verilir. Və referendumda əgər xalq buna səs verirlərsə, həmin o iş görülür. Yox, səs vermirlərsə, o zaman həmin məsələ qapadılır. Məsələn, keçən il təxminən hər İsveçrə vətəndaşına aylıq 2500-ə yaxın, 2500 dollara yaxın, yəni hər ay pul verilməsin müzakirəyə çıxartdılar. Yəni, ölkə əhalisi də fikirləşdi ki, yəni biz işləməyə, zəhmət çəkməyə, nəyə görə hökumət büdcəmizi talamalıyıq, yox dedilər. Bu da ondan irəli gəlir ki, ölkədə vəziyyət, yəni qanunlarla idarə olunur, qanun uyğunluğu var. Nəysə, çox danışdım, biraz sağ olun, hələlik. Bu şəhərin mərkəzindədir, yəni düz.